Hər vaxtınız xeyir olsun. Yeni bir kupçalı, əşyalı, yaşayışlı həyət evi satışa çıxıb. Qeyd etdiyim kimi satış zamanı da əşyalar evdə qalacaq. Evin yerləşmə yeri Sabunçu rayon Maçdağı qəsəbəsidir. 293 nömrəli məktəbin arxa hissəsidir. Kürsülü və qoşadaşdır. Sənəd də həm evin, həm torpağın kupçasıdır. Ətrafı da yaşayışdır. Yolu da asfaltdır. Sağ tərəfdən də zirzəmi hissəsinə, sol tərəfdən də evin arxa hissəsinə keçid mümkündür. Daxil olaq evə. Ev kamera sistemi ilə də təchiz olunub. Satış zamanı da evdə qalacaq. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Satış zamanı qeyd etdiyim kimi əşyalar evdə qalacaq və yalnız elektronika evdən götürüləcək. Qonaq otağı. Sənəd də kupçadır. Sağda hamam və sanitar qovşaq ikisi birlikdə, yeri də istipoldu. Dəhlizin sonunda sağda bir otaq. Solda ikinci yataq otağı və girişdə solda isə mətbəx. Evin qiyməti 83 min manat, yerləşmə yeri Sabunçu rayon Maçdağı qəsəbəsidir. Kupçalı və əşyalıdır. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub.